Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva işğaldan azad edilmiş Qubadlı rayonda olarken işğal dövründə erməni dilində yazılarak yol kənarında qurulaşdırılan lövhəyə rast gəliblər. Hadisə rayonun Gəzyan kəndində olub. Hərbiçilərə gəlin sökün bunu deyən prezident aşırılmış lövhənin üzərinə çıxaraq bildirib. Bax belədir, bilsinlər ki, bura Gəzyan kəndidir. Bunu isə aparsınlar Ermənistana. Həmin görüntüləri sizə təqdim edirik. Sökmək lazımdır. Gəlin sökün bunu. Sağ ol. Bak belədir. Bilsinlər ki, bura Gəzyan kəndidir. Bunu aparsınlar Ermənistana. Xəbər verdiyimiz kimi sentyabrın 27-sindən başlayan əks hücum əməliyyatı noyabrın 10-unda imzalanmış üç tərəfli bəyanatla dayandırıldı. Hazırda hər kəsi maraqlandıran sual könüllülərin nə zaman evlərinə qayıdacağıdır. İlkin mərhələdə kimlərə üstünlük veriləcəyidir. Bununla bağlı ehtiyatda olan polkovnik Şair Ramaldanov bildirib ki, ailəsində şəhid olanlar artıq təxlis ediliblər. Növbəti mərhələdə səfərbərlik xidməti ilə gələn ailəli könüllülərin təxris edilməsi gözlənilir. Onların müvafiq sənədlərinin yığılmasına başlanılıb, amma onların nə zaman təxris edilməsi ilə bağlı hələ ki məlumat yoxdur. Stat, bilirəm, orduda olan könüllülərin ailələri onların nə zaman təxris ediləcəyi ilə maraqlanırlar. Mən də istərdim ki, bütün könüllülər yanvarın birinə kimi ailələrinə qovuşsunlar. Bu barədə qərar vermək Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin sərəncamındadır. Hazırki mərhələdə evli olan könüllü döyüşçülərin növbəti mərhələdə isə digər könüllərin buraxılması gözlənilir. Statın sonu. BMT rəhbərliyi kompleks qiymətləndirmə missiyasını Dağlıq Qarabağ münaqişəsi zonasına göndərmək haqda qərar qəbul edib. Məlumata görə bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifinqdə bildirib. Onun sözlərinə görə missiyanın tərkibində yerlərdə vəziyyətlə tanış olmaq və köməyə ehtiyacı olanların tələbatlarını qiymətləndirmək üçün profil humanitar agentliklərin nümayəndələri olacaq. Hazırda məlum qiymətləndirmə missiyasının parametr hazırlanması və razılaşdırılması davam edir. Şuşa şəhərinin işğaldan azad olunmasından xeyli zaman keçsə də, şəhərin icra başçısı Bayram Səfərov hələ də Şuşaya səfər etməyib. Media açıqlamasında icra başçısı bunu Şuşa ərazilərinin minalaması ilə əlaqələndirib. Lakin onun bu açıqlaması mətbuat nümayəndələri tərəfindən qeyri-səmimi qarşılanıb. İddia olunur ki, Bayram Səfərova Şuşaya getmək qadağan edilib. Hətta bu qadağa təkcə icra başçısına deyil, Şuşanı Milli Məclisdə təmsil edən Tural Gəncəliyevə də şamil edilib. Digər bir iddiaya görə isə yaxın günlərdə Bayram Səfərovun Şuşa şəhər icra hakimiyyəti başçısı vəzifəsindən azad olunacağıdır. Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimov xarici attaşələr üçün brifing keçirib. O, brifing zamanı Dağlıq Qarabağdakı Rusiya sülh məramlı kontingentinin humanitar fəlakətin qarşısını almaq və yerli əhalini qorumaq üçün yerləşdirildiyini deyib. O, həmçinin əlavə edib ki, Rusiyalı sülh məramlarının birliklərinin indiyə qədər Laçın dəhlizinə və Dağlıq Qarabağ ərazisinə tam nəzarət edir. Onun sözlərinə görə sülh məramlılar 23 müşahidə məntəqəsində atəşkəs və döyüş əməliyyatları barədə razılaşmaların həyata keçirilməsini təmin edirlər. Rusiya Federasiyası Dağlıq Qarabağda yaşayan ermənilərə humanitar yardım göstərməkdə davam edir. Belə ki, dekabrın 23-də humanitar yük daşıyan başqa bir dəmir yolu vaqonları Dağlıq Qarabağa gəlib.
9 vagon, 127 ton metal profiller, 10.000 kubmetr şüşə, 2.2 min ev əşyaları, 400 istilik sobaları gətirilib. Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyinin göndərdiyi yüklər Dağlıq Qarabağdakı paylama məntəqələrinə boşaldılıbdır. Ümumilikdə dekabrın 11-dən 23-nə kimi Qarabağa ümumi çəkisi 1.2 min ton olan 54 vagon humanitar yardım gətirilib. Ermənistan parlamentində başnazir Nikol Paşinyanı dəstəkləyən fraksiya hərbi vəziyyətin ləğvini nəzərdə tutan təşəbbüsə baxmaqdan imtina edib. RIA Novosti xəbər verir ki, müxalifət partiyaları çiçəklənən Ermənistan və İşıqlı Ermənistanı təmsil edən deputatlar ölkədə hərbi vəziyyətin ləğv edilməsi üçün dekabrın 23-də parlamentin növbədən kənar iclasını çağırmağa təşəbbüs göstəriblər. Ancaq parlamentdə çoxluq olan və başnazir Nikol Paşinyanı dəstəkləyən Mənim Addımım fraksiyası bu təşəbbüsü rədd edib. Müxalifət partiyalarının təmsilçiləri hakim fraksiyanın hərbi vəziyyəti ləğv etməmək üçün süni əngəllər yaratdığını iddia edirlər. Onların fikrincə, bunun səbəbi müxalifətin hərəkət imkanlarını məhdudlaşdırmaqdır. Hərbi vəziyyət ləğv edilsə, müxalifət Nikol Paşinyanın istifası prosesinə təşəbbüs göstərə bilərdi. Hərbi vəziyyət isə bunu qadağan edir. Xatırladaq ki, Ermənistanda hərbi vəziyyətin ləğvi çoxdan gündəmdə olsa da, parlamentdəki hakim fraksiya məsələnin müzakirəsinə bir neçə dəfə əngəl törədib. Ermənistanda bugün keçirilən etiraz aksiyaları zamanı ümumilikdə 80-ə yaxın şəxs saxlanılıb. Bu barədə RIA Novosti xəbər yayıb. Fakt polis tərəfindən təsdiq edilib, bildirilib ki, gün ərzində 77 şəxs həbs olunub. Gecə çadırlarda qalacaq insanların oturaq aksiyası keçirəcəyi də gözlənilir. Qeyd edək ki, Ermənistanda Nikol Paşinyanın istifası tələbi ilə aksiyalar 10 noyabrdan bəri davam edir. Çin Xalq Respublikasının Əzacılıq Məhsullarına Nəzarət Dövlət İdarəsinin nəzdindəki dərmanların qiymətləndirilməsi mərkəzi Sinoharp Əzacılıq Korporasiyası tərəfindən hazırlanmış inaktiv vaksini təsdiqləyib. Bu barədə Çinin tibbi tənzimləyicisinin bugün yaydığı məlumatda deyilir. Məlumata görə dərman yaxın vaxtlarda bazara çıxarılacaq. Sinoharp tərəfindən idarə olunan Çinin Dövlət Biotexnoloji Qrupu daha əvvəl 2021-ci ildə 1 milyard dozaya qədər koronavirus peyvəndi istehsal etməyi planlaşdırdığını açıqlamışdı. Bundan əvvəl Sinovac Biotech şirkəti hər il 600 milyon doza peyvənd istehsal etmək üçün 500 milyon ABŞ dollarından çox sərmayə cəlb etdiyini açıqlamışdı. Qarabağ əhalisinin sayı açıqlanıb. Dövlət Statistika Komitəsindən verilən məlumata görə, Yuxarı Qarabağ regionu üzrə Cəbrayıl, Füzuli, Ağdam, Tərtər, Xocalı, Şuşa, Xocavənd və Xankəndi şəhərindən olan əhalinin sayı təsnif edilib. İqtisadi rayon üzrə cəmi əhali sayı 687,7 mindir. Şəhər əhalisinin sayı 222,4 min nəfər, kənd əhalisinin sayı isə 465,3 min nəfərdir. Kəlbəcər Laçın İqtisadi rayonu üzrə, Kəlbəcər Laçın Qubadlı və Zəngilan rayonu üzrə əhalinin sayı təsnif edilib. İqtisadi rayon üzrə cəmi əhali sayı 259,5 min nəfərdir. Şəhər əhalisinin sayı 57,2 min, kənd əhalisinin sayı isə 202,3 min nəfərdir. Doğum günü münasibətilə mənə çox sayılı təbriklər göndərilir, məktublar göndərilir. Bütün bu təbrikləri göndərən insanlara təşəkkür bildirirəm. Heç vaxt öz doğum günümü qeyd eləməmişəm. Həmişə doğum günümdə məcburi köçkünlərlə görüşmüşəm, şəhid ailələri ilə görüşmüşəm. Bu isə doğum günümün ərəfəsində işğaldan azad edilmiş torpaqlarda Mehriban xanımla birlikdə olmuşam. Zəngilan, Qubadlıda və əskərlərlə, əgər belə demək mümkündürsə, bu günü qeyd eləmişəm. Bu gün də Bakıdayam, ailə üzvlərimlə birlikdə bu dəfə də heç bir qeyd etmə olmayacaq, heç nə qeyd etməyəcək. Sadəcə olaraq
özümüz oturup söhbətləşəcəyik, danışacağıq. 20-ci il sona çatır. Bu il bizim üçün çox uğurlu olubdur. Tarixi qələbə çalmışıq, zəfər çalmışıq. Torpaqlarımızı işğalçılardan azad etmişik. Eyni zamanda kədərli il olubdur. Şəhidlər vermişik. Gənc evladlarımız vətən uğrunda, torpaq uğrunda həlak olub şəhidlik zirvəsinə ucalmışdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların yaxınlarına Allah səbr versin. Allah bütün yaralı hərbçilərimizə şəfa versin. Əminəm ki, bundan sonraki illərdə ölkəmiz üçün uğurlu olacaq. Azərbaycan inkişaf tərəqqi yoluyla gedəcək. Dağıdılmış şəhər və kəndlərimiz bərpa ediləcək. Böyük quruculuq işləri gələn ildən başlanır və əminəm ki, Azərbaycan xalqı bu quruculuq işlərində, müharibə dövründə olduğu kimi birlik, həmrəlik göstərərək öz böyüklüyünü bütün dünyaya bir daha göstərəcəkdir. Bir daha, əziz bacı qardaşlarım, təbriklərə görə təşəkkürümü bildirirəm. Sizi qarşıdan gələn yeni bayram münasibəti ilə, dünya Azərbaycanlarının həmrəlik günü münasibəti ilə ürəkdən təbrik edirəm. Qarabağ Azərbaycandır. Bax ilə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.